Mübarizesi Karkbo bu, bu episodda kaydanı Pozmuştu Hakim Elçin Məmmədovun fikrincə və Canales penaltini yerine getirecek. Hesap beraberleşir. Nikolas Canales Hesap beraberleşir. Bakı Nefçi oyununda beraberlik var. Görüşün 62. dəqiqəsində. Canales ustalığıyla yerine getirdi bu Zerbeni Pambaziller siyasında yine liderliğini devam ettirir Nefçinin. Çilli futbolcusu daha bir təhlükəli zərbə Julius Vobaydan Top kapının üstünden geçir. Julius Vobay. Ekranlara geldi. Bakı kamanasının hücumu. Gurbetov. Tural Gurbetov'un zərbəsi ve top kapının yanından geçti. Tural Gurbetov 77. dakikada meydana dahil olup. Elvin Mehmetov ekranlarınıza gelir. Yine Bakı kamanası hücumdadır. Kapıya doğru uzaqdan zərbə ve Stamenkovic. Stamenkovic yaxşı oynuyor. Lukas Maria Horbatovun zərbəsindən sonra neçinin Serbiya ilə qapıcı komandasını Real qoldan xilas etdi. Novruz Məmmədov meydanə daxil olur, Reç meydanə daxil olmasından bir dəqiqə keçməmişdi ki, o bu hərəkətinə görə hakimin qəzəbinə tuş gəldi. Bəli, açıq-aşkar kobudluq. Novruz Məmmədov Julius Vobaya qarşı çox sərt oynadı. Onun ayaqla qarın nahiyəsinə doğru zərbə endirdi və qeyri-etik bir hərəkət oldu. Hakim Elçin Məmmədov başının futbolçusunun bu hərəkətini qırmızı vərəqə ilə qiymətləndirir. Və Novruz Məmmədov meydanə daxil olduqdan heç bir dəqiqə keçməmiş qırmızı vərəqə alır. Dünya futbolu tarixində bəlkə də nadir hadisələrdən biridir bu. Futbolçu meydanə daxil olduqdan 1 dəqiqə sonra artıq qırmızı vərəqi alaraq yenidən meydandan çıxır. Açı komandası artıq meydanda azlıqda mübarizə aparır. Təbii ki, Neftçi bundan istifadə edərək oyunun sonlarında hücumlarının kəsarini bir qədər də artırır. Artıq son dəqiqələr. Qapı qarşısında ötürülmə və top qapıdadır. Flavinyo. Flavinyo qapı qarşısında. Vobay daha dorsu Kargbo ona nəzarət edirdi. Ancaq top qapıdan keçdi. Son olaraq İbrahim Kargboya məs top toxundu. Flavinyonun toxunmasından sonra Vəbəliklə top qapıda da izləyirik epodun təkrarını. Vobayın ötürməsi və Carqubo Flavinyonun zərbə vurmasına mane ola bilmiş. Vəbəliklə Neftçi son dəqiqələrdə, məs hakimin əlavə etdiyi dəqiqələrdə qələbə topuna vurur. Aleksandr Şolichin bu zərbəsi isə heç nəyi dəyişməyib. Vəbəliklə Neftçi Səfərdə Bakı komandasını 2-1 hesabı ilə məğlubiyyətə uğradır. Bəlkə də Bakı-Neftçi görüşündə e, baxmayaraq ki, Partizanla çox çətin oyundan çıxmışdı, baxmayaraq ki, yorğun idi Neftçi komandası, ancaq bu görüşdə Neftçi son dəqiqələrdə vurduğu qolla çox vacib qələbə qazandı. Bakı isə əksinə bil qədər sanki vəziyyətinin düzəlməsi ilə bağlı ümidlər var idi, ancaq bu oyunda rəqibi ilə məğlub oldu, çünki bu görüşdə 3 xal bəlkə də Neftçidən daha çox Bakıya vacib lazımdı oyunlar arasında nə demək olar? Hansı fikirləşəsləndirmək olar? Elkin səndən başlayaq. Prinsipal bir görüş kimi gözlənildi. Bax maraqlı ki, Bakı hazırda sonuncu pillələrdən birini tutur, ancaq bu komandanın Neftçiyə qarşı oyunları həmişə çox çətin, çox maraqlı keçib. Ümumiyyətlə burda oyundan çox təsirlər olsun ki, biz artıq neçəncə dəfə hakimlikdən danışmaq olacaq, amma bunun da hələ vaxtı olacaq. Biz epizodlara baxanda təbii ki, başqa epizodlara baxanda. Ona görə gəlin hələ ki oyundan danısaq, Bandoviç səfi elədi. Səfi harda elədi keçən həftədə? arday eladı mətbuat konfransında yəni bir məscil biz də bu stuciyada buna bu xəbər ağlığı eləmişik. <laughs> Başqa bildirmişdi bəli. Deyib ki, əgər bu əgər əgər bu Həzərlərkən qalib gəldisə növbəti onda burada oynayacaq. Burada bilirsiniz burada, burada iki məqam var. Birincisi artıq məşq propozulu olur. Ola bilsin ki, bu bir həftə ərzində hansı futbolçu özünü öldürürdü, start heyətinə düşmək istirdi və start heyətində də çıxan futbolçulardan daha güclü təsir bağışdırırdı. Lakin hansısa bilirsiniz bizdə onsuz da farta yəni onların çoxdur. Yəni sabah Bandovich Hazar sarı gödəkçədə mən də bilib qara qara kaçında çıxsam mən təəccüblənmərəm. Yəni boşdur, boşdur Bandovich sözüm oldudu ki, bizdə onsuz da farta inananların məczi sayı çoxdur. Yəni biz biz bizə onlar bəsdir. O farta inananlar o keçmiş Sovet məktəblərinin qalığı da onlar. Artıq yəni bu fartmar bu futbolda işləmir məşq protsesi var. Kim məşq protsesi hərində, bir həftə ərzində özünü ya, yaxşı tərəfdən göstərirsə, o da oynamalıdır. Yoxsa artıq bilirsiniz necədir? Komandanın yarısı öldü bu aş sağlamadan sonra. Artıq bildilər ki, onlar yaxşı məşqələsələr də əsas heyətə düşə bilməyəcəklər. O biri yarısı isə yatdı. O biri yarısı isə, biri yarısı isə əsas heyətə çıxanlar son oyunda dedilər ki, sonsuzda məşq eləsə də, məşq eləməsə də, can faşlıq göstərsə də, göstərməsə də, biz biz sonsuzda əsas heyətə oynayacaq. Və Bakının yəni ə, o-o dosmaçın iki səbəbi varsa, onlardan biri Elçin Məmmədovdur, ikincisi də Bojar Bandovichdir. Və bu oyunda mənəc Bakı daha aqressiv oynanmalı idi. Yəni Şoliç mənəc ehtiyat ehtiyatda qalmamalı idi. Ramazan Abbas hörmətimiz var, amma hücumçu kimi o faydasızdır. O hücumçu kimi oynaya bilməz. Daha çox Cini Ahmadın yaradıcılığı kimi effektiv ola təbii ki. Ümumiyyətlə vəziyyət deyil. Yəni düzdür, Verpakovskis və Pars oynamaqdansa heç kim oyun oynamasa yaxşıdır. Amma mənəc artıq bu bəqamda Manços haqda düşmək olar. Bilirsiniz, Manços artıq mənəc alışıb yanır. Sübət məsdir ki, osa sayta oynamağa layiqdir. Onsuz da bu Parksdır, yenə yəni, bir Pavkovskist. Onların sərvəsi artıq bəllidir. Yəni onlar heç nə verməyəcəklər artıq Bakıqol futbol, klub Azərbaycan futboluna. Amma Mançoz, bilirsinizsə, hələ də elə bil qutuda olan bir pisdir. Hələ yəni bilmək olmaz ki, yəni Bansosdan, Mançosdan nə çıxacaq və məncə o futbolçu şans verməyə olardı. Ya yəni, da ən pis halda Chesnauskis son yarıda hücumda. Chesnauskisində sürəti var. Yəni məncə qabiliyyəti var o or orada oynamağa və Biz biz gördük ki, Solich 70-ci 77 77-ci dəqiqədə Solich və meydançaya çıxdı, lakin buna baxmayaraq elə meydançada olan kimi iki ötürmə verdi ki, onları Bakı qol açır ölməli idi. Biraz ustallıq çatmadı. Ə Nefçıdan söz düşmüşkən Rosa Marinio son Real Betisdə uzun oyundan sonra gözəl bir sözü vardı. Deyib inanmıram ki 25 20 26 yaşlı kişilər peşəkar onçular həftədə 2 oyun oynaya bilməsin və deyib əgər yorğunluq varsa həmin futbolçular hansı orqanizmin daxili imkanlardan istifadə eləməlidir və bütün gücünü or ortaya qoymalıdır çünki peşəkarlardır. Əgər özlərini peşəkara peşəkar hesab edirlərsə və bu oyunda mənzil Nechich Mas Maurion dediyini elədi. Mas o daxili rezervlər hesabına, mas bu müəyyən rotasiyalar hesabına. Ordasa Rotasiya deməzdim, yəni həmin futbolçulardı. Yəni məs hansı rezervlər hesabına, orqanizm hesabına, yəni bu futbolçular çıxıb vuruşa bilirlər. Yəni ağırdır parçalandan sonra demək olar ki, cəmi heç dincəlmədilər, dincəlmə vaxtı olmadı. Yəni və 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 bu oyunu belə baxanda məntiq baxımından Neftçi bu oyunu udmamalı idi. Sadəcə olaraq yəni iki səbəbi var. Hər iki səbəbi də biz sə sadaladıq. Məsəl üçün Voba. Voba artıq hamı bilir ki, iki oyunda albadal oynaya bilməyəcək. Mourinho dediyiniz o söz Vobaya aid deyil gətirən. Lakin yenə də futbolçu kimi çox səvəhlidir. İkinci tayımda demək olar demək olar keç hərəkət edə bilmədi. Lakin bir anda bir məsuliyyət ötvələr hər şey həll elədi. Oyunun Dalena həll elədi. Baxmayaraq ki çox bərbad oyuna oynadı həmin oyunda və bir də bir dəyişiklikdir qeyd eləmək istəyirəm məşqçi korpusunun İqmet Treski zədə olanda artıq 10 yerinə müdafiəçi yox, yarı müdafiəçi çıxıb. Yəni bununla belə Məliqəli Məliqəli böyükə xəcic göstərdi ki, mən açıq futbol təklif eləyirəm. Yəni mən bura bir balansə gəlməmişəm. Amma Bakıda elə təsirat yarandı ki, sanki sanki Bakı bir halda bəsdi. Halbuki yəni, turnir cədvəli, yəni Bakıda Bakıda məcbur edir ki, Bakı daha çox hücum eləsin. Yəni qısası məğlubiyyətin iki səbəbkarı var. Elçin Məmmədov və Borzarpand. Kenə müəllim e İlkin fikirlərinizi dinlədik. Yəni ümumiyyətlə Bakı zəif oynadı, yoxsa Neftçi e, öz potensialından daha da artıq çətin olmasına baxmayaraq e, yaxşı çıxış etdi və bu görüşdə qalib gəldi? İlkin e, fikirlərlə razılaşırsınız. Bəli, dediyində e, təsdiq elədiyim çox anlar var, ancaq bəzi şeyləri əlavə etsəm. Əvvəla bu turnir e, bu e, deməli tur 14-cü tur adlanırdı. Ancaq əfsandır olsun ki, Neftçi üstün 11-ci turda E, Azər üçün 13-cü turdur. Yani üç oyun yenə də e, oyunların təxirə salınması. Azərlənkərən üçün, üçün. E, deməli o 13-cü sürdür. Bakı üçün 12-ci turdur. Yəni təxirə salınmışlar oyunlar var. Yəni komandalar eyni səviyyədə değillər. Məsələn, potensialına görə Neftçi bu gün liderdir. Artıq üç oyunu da qalib gəlsə 9 xal ilə 1-ci sıraya çıxır. Bu 1-ci an, 2-ci məqam. 1 e, oyun müstəsna olmaqla bütün oyunlarda 11 metrlik cərmə zərbəsi oldu hakimlərə toxundu məsələyə. Yəni bir də nə inter, e, Sümur inter oyununda penaltı olmadı, qalan bütün oyunlarda penaltı oldu. Bu oyunlarda da verilən penaltılarda bəzən həll edici amil daşıyırdı. Üçüncü bir məqam. Eee çox gözəl dedi. Neftçi Avropada məşq eləyir, çempionatda oynayır. Ya belə çıxır. Çünki e, o istərsəm Avropada oyunların tempi, oyunların sürəti, oyunların keyfiyyəti, oyunların tələbləri çox yüksəkdir. O tələbləri görə Neftçi e, çempionatda çox rahat oynayır. Əlbəttə, yorğunluqdan söhbət gedirsə, əlbəttə Neftçi yarım güclə e, Bakını uddu belə deyərdik. E, texnikasının, taktikasının, futbolçuların fərdi hazırlığının, məsələn, 2 dəfə gol gördü. Kiçidə istəsizmiz oyunçuların özlərinə məxsus fərdi keyfiyyətlərinə uyğun qollardır. 11 metrelik yarana, bir də ki, e, Flavionun qolu. Yəni artıq Bakıda belə bir şeylər yoxdur. Niyə? Çünki 12 oyun oynayan, e, Avriliqdə 12 oyun oynayan Neftçi artıq 24-cü oyununa çıxır. Yəni Bakıdan fərqlidir. Başqa bir məqam. Ee, bu e, bu şampiyonatta e, diğerdim ki mesela e, nefçi artık özün bir kadar yüksekte tutur. Bu da normal. Çünkü Avro Liga'dan e, Azerbaycan bütün nüanslar değişir. Hakimlerin verdiği kararlar, rəqibin gedişleri, E, Üsülə də Bakı təsviri keçən oyun udandan sonra bir qədər havaya girdi. İndi artıq Bakı öz meydançasını uduzmamışdı, öz meydançasını uduzdu. Neftçi də rəqib meydançasını udmamışdı, rəqib meydançasını uddu. Yəni iki dənənin pozuldu. E, bu turnir e, demək olar tur, ki, artıq 1-ci e, altılığa yaxınlaşan komandaların səviyyəsini müəyyən edir. Artıq əlamə gedir. Əlamə gedir. Bu əlamə də onu göstərir ki, bir neçə komandalar, birinci komanda, o cümlədən Neftçi altılıqda yerini alacaq ancaq altılığa gələcək komandalardan e, iddialar rəvandır, azaldı, belə deyək. Bu gün Turanın özü də ora iddialıdır. Bunun gələcəyi oyunlar göstərir. 14-cü turda qarşıda 4 tur var bu il. E, e, o biri e, ildə də 4 tur. 800 tur və 800 turda 4-8 qələbiyyət alan komanda 24 xallan harda olacağı bəllidir. Neftçi və Bakakundu deyə bilərəm ki, Neftçi əlbəttə ustalığının hesabına, təcrübənin hesabına, futbolçuların səviyyəsinin hesabına bu oyunu uddu bir də de, e, həmkarımın dedi bir e, məsələn e, fikrə qatlanıram təsdiq edirəm ki əlbəttə hakimin də rolu az deyildi. Yəni çünki elə bir anda e, Elvin e, bilirsiniz ki 1000-ci qolu vurdu futbol statistikasında. Bəli, yerə gəlmişkən e, milli çempionatlarımız qarşısında 1000-ci qol idi və bunu ancaq, Elvin məmədə. O da pis vurmadı. Təkətək çıxdı, qapıcıya çox gözəl ustalıqla vurdu. Ancaq bu qol Bakı üçün nə heç şey, nə də qələbədir, kifayət etmədi. Bakının problemləri var problemlər necə həll edilir? Əlbəttə rəhbərlik, bir də baş məşçi bunu üzürəcək. Neftçi mələgəti çox rahat çempionatda altıqda da yerini ala bilər, çempion olanda iddiasız dolub. Çünki üç ehtiyatlı oyunu var. Avroliqa qurtar, ondan sonra rahat oynaya bilər. Bir məqam da var ki, Bakı, ə, Bakı artıq son turlarda ikinci dəfə Ə, birinci gol vurur. Azal oyununda da belə olmuşdu. Ondan sonra o, o bir gol <laughs> buraxır və oyun axırında ikinci gol buraxır. Yəni bu artıq tendensiyadır. Biz çox vaxt Neftçinin QNR-əki fiziki hazırlığı biraz zəyifdir. Amma görünür Bakı Bakı komandasında futbolçuların fiziki durumu ondan da aşağı səviyyədədir. Və keçək epizodlara. Ən maraqlı ə, məqamlar, daha doğrusu bir epizod var ki, ə, ən çox mübahisə doğuran Velçin Məmmədovun hakimliyi ilə bağlı ən çox mübahisə doğuran məqam idi penalti epizodu və çoxları hesab edir ki, bu epizodda penalti yox idi. Gəlin e, izləyək və e, qonaqlarımız öz fikirlərini bildirsinlər. Cavid İmanverdiyevlə İbrahim Qarqbonun e, mübarizəsidir. Fərdi mübarizə Cavid İmanverdiyev yerdə qalır və hakim bu epizodu penalti kimi dəyərləndirir. İlk olaraq Gərar müəllim siz fikir bildirin. E, Bilmirəm, hakim verdiyi qərar ona məxsusdur, ancaq mənim fikrimcə burada İmanverdiyevin e, özün yer atması çox gözəl ifa olunur, ustallıq ifa olunur və hakim ola bilsin ki, e, inandırır. Bu birinci faktor. İkinci, top yoxdur arada. Məsələn, təsvirçi topdan tam bitirdiyi bir mövqeydə 11 metrə məncə məncə ha hakimin qərarı səhvdir, məncə. Və çox çox vaq biz bunu müqayisə gətiririk. İngiltərə Premyer Liqasında belə bir vəziyyətdə penalti verərdilər. Amma bir şey var. İngiltərə görə... Premyer Liqasında heç oyunu durdururlar ki, penaltı verəsinlər. Onlar da çox sərt, hətta artıq amansız oyun gedir. Çox vaq belə müqayisə aparırlar mətbuatımızda və elə ki, epizodu izləyin. Bəs bu epizoddan əvvəl bir epizod da var idi, hansındakı top Bakı futbolsun əl əlinə dəmişdi. De, bu bu epizod olacaq mı bizdə? E, Çünki bu, bu epizodda, epizod... yəni penaltı, yəni mən mən də yerdim ki, 90-a 10-a idi. Yəni yani, bu yəni, bu epizodda fikrinizi bildirin. Ən bilisincədir. Bu epizoda Penaltı yoxdur. Saddılara Karbiz mən yenə karbon üstə düşməli oluram. Yəni mən deyəndə ki, Karbo ümumiyyətlə top ala bilmir. Ümumiyyətlə müdafiəçi çox zəif funidir. Çox vaxt etirazlar gəlir ki, yox, hər halda harlarda -hər -hər oynayıb, hansı səbəbdən oynayıb. Ola bilsin, nə vaxt oynayıb. Amma burada biraz Karbonun hərəkəti ola bilsin ki, ha hakimləri hədsizə çaşdıra bilər. Çünki əllərini uzadır. Lakin əlbəttə heç bir fol yox idi. Bu Zaveta Mammerzevdə burada çox yəni um, ustalıqla edir şəhli. o hərəkəti. Yəni burada bir bəzi futbol bilici istifadə etdi. Yəni bunda da heç bir qəbahat yoxdur. Sadcə olaraq yəni maraqlı aç-açağlamalar var bu oyundan sonra. Yəni bunu biz demirik. Bakı futbolçuları və hörmət edəyimiz Bakının vitse-prezidenti Zeynalə Əhmədov deyirsə, yəni hakim oyunu heç heçəcə aparıb. Yəni mən mən də onunla razıyam, amma fikrə qaldıram. Çünki 0-0 olanda, yəni demək olar ki 100%